Salam əziz şagirdlər, xoş gördük hər birinizi. Biz Gəncə Qarnizonun Zabitlər Evinin Vətən uğrunda Səyyar Təşviqat Dəstəsi olaraq Əskərə Məktub layihəsi çərçivəsində sizlərin görüşünə gəlmişik. İndi isə çıxış üçün söz verək, Otelya bəyəm. Xoş gəlibsiniz bizim məktəbimizə, sinifimizə. Mən bugün həm sevinirəm, qürur hissi keçirirəm ki, vətənimizin keşiyində duran əsgərlərimizi belə yüksək qiymətləndirirsiniz və uşaqlarımız da onları qiymətləndirir. Mən istəyirəm ki, vətənin keşiyində duran əsgərlərimizə öz ürəksizdən bir şeir ifadə edin. Salam, ay gözümün işığı babam, ay mənim qürurum, doğma əsgərim, sən biz anaların qeyrət payısan, İsmətin, namusun, bayraqdarısan. Yorulmaq bilmədən gecə və gündüz vətən keşiyində ayıq sayıqsan. Düşmənin bağrını yandıran yaxan, uca zirvələrə bayraqlar taxan, ana torpağını sevən, qoruyan, fəxri qarımsan, iqid əsgərim. Tanrı qoy yar olsun hər birinizə, qələbə sevinci bəxş edin bizə, xidməti müddəti vuraraq başa, qovuşun ailəyə, dosta, sirdaşa, sizə uğurlar diləyirə, mənim əziz əsgər balalarım. Siz varsınız, biz sizə arxalanırıq, siz bizim dayağımızsınız, vətənin sadiq əsgərlərisiniz, düşmənin gözünü ovan, onları kör qoyan əsgərlərimsiniz. Mən bir dənd şiirdə deyim, qoy yağı düşmən, çox ölməsin öz özünü. Hələ mənim xalqım deməyibdir son sözünü. Mənim qürurlu, qüdrətli ordum. İşğalda olan Qarabağımızı, 20% olan torpaqlarımızı almağa qadir aslanlardır, iqidlərdir. Öpürəm onların hamısını, bağrıma basıram. Çox sağ olun. Mənim adım Vəliyev Hasaydı. Mən məktubumu təqdim eləmək istəyirəm. Salam əsgər, necəsən? Bu məktubu sənə yazan kiçik bir vətəndaşdır. Azərbaycanlıyıq hər ikimiz, həm yerliyik. Yəqin sən hissədə vətənpərvər oğul olduğunu göstərmişsən. Əhsən sənə, Azərbaycan öz ordusuna güvənir, fəxr edir. Siz layiqli əsgərlərsiniz. Lazım gəlsə bircə anda düşmənləri məhv etməyə qadirsiniz. Hələ sizin səbriniz tükənməyir. Qələbəyə qadir oğullarsınız. Sağ olun, öpürəm sizlə, şanlı əsgərim. Hörmətlə Xəsər, Azərbaycan əsgərinə eşq olsun. Mənə ordu gərəkdir xəstəyə dərman kimi. Mənə ordu gərəkdir nəfəs kimi, can kimi. Mənə oğul gərəkdir ölməz bir cahan kimi. Ordum varsa yurdum var, ordum yoxsa yurdum yox. Torpağa sahib olub yer üstə yerləşməsək, bir canda, bir ürəkdə, bir ruhda birləşməsək, millətin taleyini dürüst fikirləşməsək, özgələrdən bizlərə dövmə boyda yardım yox. Ordum var. Mənim adım Məmməd Ağa Mələkdir və sizə məktubumu təqdim
rəhm etmək istəyirəm. Canımda çox sevdiyim əsgər atam. Bəlkə bu sözlər səni təəccübləndirəcək. Mənim əsgərlikcə yaxınım yoxdur. Amma bu məktubu əsgərdə atam varmış kimi yazıram. Canım atam, sənə deyiləsi sözlərim çoxdur. Amma bilmirəm hansını yazım. Bilirəm, oralar qışda çox soyuq olur. Silahı tutan əllərin üşüyür. Bəlkə də yuxun gəlir. Amma vətən sənə əmanətdir deyə yuxusuzluğun, soyuğun sənin üçün əhəmiyyəti yoxdur. Bəlkə yanında olub səni qucaqlayıb, atam, sənin üçün çox darıxmışam deyə bilməyəcəyəm. Şəhidlik zirvəsi deyilən bir yer sənə məndən daha yaxındır. Qorxuram səni çox sevdiyimi deyə bilməməkdən, canım atam. Bilirsən mənim arzum nədir? Bir gün əlinizdəki o müqəddəs əmanətdən geyinib qarşınıza salam əskər deməkdir. Qız olduğum üçün bəlkə bu istəyim sənə qəribə gələr. Amma unutma, mən sənin qızınam. Mən sənin qızınam axı. Ürəyi vətən sevgisi ilə döyünən, düşmən gülləsindən qorxmayan əskər qızıyam. İnşallah sən və digər iqid oğullarımız sayəsində Qarabağımız azad olar və sağ-salamat evlərinizə qayıdarsınız. Və mən həmişəki kimi sənin qucağına sıxılıb yuxuya gedərəm. Ata, bir şeyi yadımda saxla. Səni həsrətlə gözləyən qızım var və düşmən külləsinə imkan vermə ki, bizi ayırsın. Əsgərləri balaca mələyinin adından salam de. Allaha əmanət olun. Səni canından çox sevən qızım mələk. Düşmənlərə sözünü dedin. Çalınsın təbirlər, gürlasın dağlar. Biz nəyə qadirik bilsin dığalar. Qeyrətli oğullar qələbə çalar. Qalxıbdır ayağa ulu yurdumuz. Hücuma hazırdır milli ordumuz. Mənim adım Məhəmmədli Əlidir. Mən istəyirəm ki, sizə məktubumu təqdim edəyəm. Salam əsgər, mən Məhəmmədli Əli. İki üstü bir sinifi şagirdiyəm. Mən əminəm ki, sizin kimi igid əsgərlərimiz vətənimin işğal altında olan torpaqlarını erməni işğalçılarından azad edəcək. Biz hamılıqla birlikdə qələbəmizi baba yurdumuzda Qarabağda qeyd edəcəyik. Üç rəngli bayrağımız şüada dalğalansın. Allah sizləri qorusun. Mənim adım Kərimli Qüdrətdir. Mən sizə məşğulumu təqdir edəcəm. Salam əsgər, necəsən? Mən məşğulumu Məhməd Arazın beyti ilə başlamaq istəyirəm. Vətən mənə oğul desə, nə dərdin? Mamur olub qayasında pitədir. Bunu deməkdə məqsədi odur ki, vətən sizə oğul deyir, güvənir, fərq edir. Sizin qoçaq, ağıllı, intizamlı hərbi sirlərin bilicisi olduğunuzu bəyan edir. Nə xoşbəxtdir əsgər olan, vətənə sadiq qalan. Sevirəm, hörmət edirəm sənə əsgərim. Allah sizləri qorusun, hörmət edə qüdrət. Mənim adım Quliyev İsrafildir. Mən məktubunu təqdim eləmək istəyirəm. Salam elin güvənci dayağı əsgər. Hərbi hissədə olmaq, çalışmaq, öyrənmək, nəyə qadir olduğunu sübut etmək mən oğlanların işidir. Sizi qoçaqlıqda şirə bənzədirəm. Sədaqətdə yaxşı dostlar, məhəbbətdə anaya, siz də, biz də doğma vətənimizi, millətimizi sevirik. Qorumağa qadirik. Lazım gəlsə kiçik olmağıma, baxmaya evin əsgər olmağıma hazıram. Allahım sizləri qorunsun. Siz komandanın əmrini şərəflə yerinə yetirməyə hazır əsgərlərsiniz. Mən sizi ekranda sevə-sevə baxıram. Mənim adım Əsrar Abdullah. Mən Əsrar'a yazdığım məktubu sizə təqdim etmək istəyirəm.
Salam əsgər, necəsən? Bu məktubu yazmaqda məqsədim əsgərlərə olan hörmətimi, məhəbbətimi bildirməkdir. Sizi telefonlarda görən qəlbim qürurla dolur. Əsgər olmaq xoşbəxtlikdir, şərəfdir. Sən özünü deyil, Azərbaycanı qoruyursan. Arz edirəm ki, Qarabağ alıb düşmənləri qovasın. Allah qorusun. Hörmət Abdullah. Salam, mənim adım Babayeva Nazimdir. Mən sizə məktubumu təqdim eləmək istəyirəm. Salam əsgər, necəsən? Əziz qardaşım, atalar yaxşı deyib. Aslanın erkəyi dişisi olmaz. Mən sizə bu məktubu böyük həvəslə, dərin hörmətlə yazıram. Biz evimizdə deyib güləndə, rahat mışıl-mışıl yatanda sən yuxusuz gecələrin daim əsgərlər üçün keşikdəsiniz. Ürəyiniz, intizamınız, gücünüz tükənməsin. Şahinlərin icidlərimiz Qarabağ sizi qarşılamaq üçün yollara cürtüsə hissətməyə hazırdır. Öldürün erməniləri, azad edin torpaqlarımızı, ey güdü, sel güdü. Bütün Azərbaycan sizinlədir əzizlərim. Uğurlar sənə. Hörmətlə Nəzrin. Olan baxdıqca bax, çoxdur dünyada torpaq. Azərbaycan ancaq andımız, balığımız. Bir nəğmə əsgərin dodaqlarında sənə küləyinə həm söhbət olar. Bir nəğmə əsgərin barmaqlarında təsiyyə sökənən cəsarət olar. Ay. Salam, sən necəsən? Bizi yadınıza saldığınıza görə minnətdarım. Əsgərlik çətindir, əziyyətlidir. Amma vətənə layiqli xidmət etmək, döyüşmək, mübarizə aparmaq, şəhid olmaq çox şərəflidir. Bizim Azərbaycan torpaqlarında neçə şəhidin qanı axıb. Azərbaycan çox güclü ölkədir. Bizim ordu hal-hazırda öz torpaqlarını azad etməyə qadirdir. Siz də oxuduğunuz məktəbi, ali məktəbi qutarandan sonra təhsilinizi başa vurub layiqli xidmət etməyi sizlərə arzu edirəm. Vətənimizin keşiyində durmaq hər bir Azərbaycan vətəndaşının borcudur. Musayev Nicata, əsgər Mehdiyev Habildən. Gözlərin içində artıq az qalır, gələcəm işləmək, əzizim, Allah əmanət üçün, öptüm gözlərin.